Orada yazılır ki siyasi dustaklara yardım edin. Ay Azerbaycan halkı, bizim öz üzerimize bir millet ve cemiyet olarak, eğer cemiyet ise ve eğer millet ise düşen misyadır. Bəs bizim bir halk olarak, bir millet olarak, cemiyet olarak vicdan ölçülerimiz necə müəyyənləşir? Mənə biri izah eləsin də, bəzi bu yaxınlarda Mehman Hüseynova yardım qələb olunan pul toplandı. Mehman bəy populyar adamdı. Bunun üçün eləmək, bir çoxları üçün bəlkə də mən o populyar adamın kampaniyasında görüküm deməkdir. Bəs biz nəyinə nəfəs alırıq? Baxın, bəs siz Azərbaycanlılar nə işlə məşğulsunuz? Heç olmasa siz arxa cəbhədən yardım eləyin bu insanlara. Bəs bir de olar mı? Bu dünya bizim bir qədər emosional çıxdı, amma vallahi bu lazımdır. Bunu etməlisiniz. Bunu Azərbaycanlılar etməlidir.